Ərazidə internet yoxdur, yenə dayandırılıb. Heydər Əliyev sarayından 28 maya qədər Səməd Vurğun bağı. Sonra aşağı bütün hər yerdə, hər yer bağlanıb, silahlı dəstələr gətirilib, silahlı polislər. Ərazidə xeyli sayda avtobusa, bir 50 yaxın avtobus yer edilib. Azı 1000 nəfər polis var, silahlar var, əlik qazlar gətiriblər, rezin güllələr gətiriblər. Sayın gözü göz bakılana kapa. Vay vay vay. Bir biz heykəlin yanındaydım mən. Oradan gəlib dəstə-dəstə hücum eləyirlər. Hücum eləyirlər ki, gedin. Mən də dedim ki, insanlara görə hörmət elədi. Gəldi bura qədər 7 parti mənə atıldı. Axırda mən təhqir etdi bir polis. Daha aksiyaya gəlmişsiniz yoxsa? Mənə nə desə yaxşıdır? Evində otursan yaxşıdır. Aksiyaya gəlmişsiniz? Bəli, aksiyaya gəlmişsiniz. Əlbəttə, mən demokrasi respublika istəyirəm. Tələbləriniz nədə dayı? Mənim tələblərim nədə? Azərbaycan demokrasi respublikası istəyirəm. Tadi, başqa bir şey yox. Kitab yazdım. Prezident medalı aldım. Gəl bura. Yaxşı gəlir. Aha. Haradasın? Prezident medalı alan gül satır. Sən məni tanımırsan. Bəy, gündə qazancı nə ilə çıxardırsan? Bir dəqiqə. Çəkmə, qardaş. Darıxma. Çəkmə. Bax. Çəkmə. Sən nəyəsin? Çək məni. Varımdır. Varımdır. Mən nə bilsən kimsən? Hə? Mən nə bilsən kimsən? Çək məni. Olmaz. Prezident medal alan gül satır. Çək. 9 kasıda pulumu dövlətim vermədi. Öz dövlətim. Prezidentimə can sağlıq uzun ömür. Polis qardaş. Ay polis qardaş. Gəl bura. Nə qədər müddətdir gül satırsan? Hə? Nə qədər müddətdir gül satırsan? Sovetin vaxtından gül satıram. Hər gün burada. Burada yox. Polis qardaş. Al görüm. Bəli. Adı nə oldu dayı? Məmməd Başəliyev. Naxçıvanın Şəri rayonundan 1953-cü ildə gəldim bura. Nənəm matan. Şıllaq atan ayağım bağladı, atdı qoyunların içinə. Binə qədər gələn qoyunların içinə. Qoyunlar üstümü batırdı. Dayı, mən uzun müddətdir sən burada gül satırsan. Polislər mane olurmu sənə? Bir dənə polis mənə dəymir. İki dənə medalım. Heydərəlinin axıranı oldum. Heydərəliyevin axıranı olan gül satır. Dövlətin 9 kasıda pulumu dövlətim vermədi. Özbəkistan, Qazaxıstan, Qırğızistan, Tacikistan, Türkmənistan. Bu ölkələrdə gül satırdı. Səs dərgədi nə seçdin?
Qara bir yüklə. Müşterilerle alakalı.